Yeni Azerbaycan Partisi aslında Veteranlar Şurası yaratılıp bu hesap ederim ki çok önemli adımdır. Bu Veteranlar Şurası'nın terkibinde tanınmış hürmetli insanlar faaliyet göstereceğler. Onlardan da ben hayiş ederim ki onlar da çok faal olsunlar, bölgelerde olsunlar, genç neslin numaraları görüşsünler. Ülke hakkında hakikatleri ki genç nesil bunu bilmiyor, 91-92. Yılları görmüyorlar. Bu hakta malumat verilmelidir ki onlar bilsinler ki neyin bahasına biz bugünkü reallıkları elde etmişiz. Vatan muharibesiyle bağlı, post muharibe dövrüyle bağlı bütün bunlar izah edilmelidir. Ölkədə yaranan yeni reallıqlardan sonra Yeni Azərbaycan Partiyasının sıralarında savadlı və potensiallı gənclər, onların təqdim etdiyi layihələr bölgəyə yenilik gətirəcək və əməkdaşlığın yeni formatını şərtləndirəcək. Bu, partiyanın qarşısına qoyduğu hədəflərdir. Çox mühüm proseslər gedir və Azərbaycan bu proseslərin ayaqlaşmalıdır. Daima bu rəqabətdə milli gücünü artırmalı və milli hədəflərinə doğru daha da yaxınlaşmalıdır. Əslində, Azərbaycan Prezidentinin söylədiyi bu fikirlər, bütünlükdə Azərbaycan xalqına və Azərbaycan gəncliyinə olan bir çağırış idi ki, daima biz yeni status əldə etmiş bir xalq olaraq, qalib xalq olaraq, qalib dövlət olaraq bundan sonraki gələcəyimizi də məhz bu əsaslarda qurmalıyıq ki, Azərbaycanın nailiyyətləri əbədi olsun, daima olsun. Bundan sonra fəaliyyətini yeni formatda davam etdirəcək partiya qarşıya qoyduğu hədəflərə çatmaq üçün Qarabağa qayıdış planına da öz töhfəsini verəcək. Çünki 2-ci Qarabağ müharibəsinin nəticələri bölgə üçün yeni reallıqlar, yeni əməkdaşlıq imkanları yaradıb. Azərbaycan prezidenti çox bir mühüm məsələyə toxunaraq bildirdi ki, Azərbaycanın apardığı 44 günlük müharibə beynəlxalq hərbi ekspertlər tərəfindən 21-ci əsrin müharibəsi kimi xarakterizə edildi. Ona görə də Azərbaycan hazırda elə milli hədəflər müəyyənləşdirməlidir ki, 2050-ci ildə o hədəflərə çatmağımızla biz əslində 22-ci əsrin nailiyyətlərini əldə etməliyik. Dövlət başçısının yürütdüyü siyasət nəticəsində ölkəmizin dünya dövlətləri arasındakı nüfuzu, insanların təhlükəsiz yaşayışı üçün şəraitin yaradılması Azərbaycanın uğurundan xəbər verir.